Ey İran övladları, ey milletin seçilmişleri, siz bu gündən böyük məsuliyyət qarşısındasınız. İranın bütün məzlumları, yoxsulları, evləri dağılanlar, avara qalanlar, yiyəsizlər, yetimlər, darda qalanlar, hamısı gözlərini sizə tikiblər. Bu torpaqda doğulmuşlar, yuxarılar və aşağılar, ağıllılar və cahillər hamılıqla sizin qanunlara müvafiq kifayət qədər vətənpərəst tədbirlərinizə ümid bəsləyirlər. Ölkə böhran odunda yanır, onu söndürmək lazımdır. Vətən uçurum qarşısında qalıb və gözləyir ki, ona nə vaxt kömək əli uzanacaq. Siz də həmin vəzifəni icra etmək üçün seçilmişsiniz və onun həllinin məhsulusunuz. Təkcə İran gözünü sizə dikməyib. Bugün bütün mədəni ölkələr dörd gözlə sizin görəcəyiniz işlərə diqqət yetirir. İranın məşrutə inqilabının qələbəsi münasibəti ilə İranovda Rəsulzadənin yazdığı yazı. Mənbə Məmmədəmin Rəsulzadə əsərləri 2-ci cild 1909-1914 səhifə 28 Niş İranov nömrə 83 7 dekabr 1909-cu il